Ne xeyli? Çancı ile xeyf tutmazdı. Esimek esi basit. Soyducuda saxlanan erməni hərbiçilərin cəsədlərinin növbəti videosu yayılıb. Ermənistanda hesab edirlər ki, cəsədlərin soyducularda gizlədilməsi hökumətin sifarişidir. Cəsədlər məhkəmə tibbi ekspertizasının Abovyan şöbəsində aşkar edilib. Həmin görüntüləri sizə təqdim edirik. Nor has to buy a shop, it's not a bad thing.